Ben bütün filmlere ağlamışam, bilirsən. Həm də mühüm bir şeyi anlamışam. Bilmirsən, bir xoşbəxtlik görəndə niyə ağlayır adam? Bəlkə xoşbəxt olmağa ümid bağlayır adam. Sən xoşbəxt sonla bitən filmə ağladın mı heç? Sən xoşbəxt adamlara həsəd apardın mı heç? Sənin də ürəyindən xoşbəxt olmaq keçdimi? Sevilmək istədinmi xoşbəxt adamlar kimi? Üst-üstə yığıldımı boğazında düyünlər? Gözündən damladım köksünə ötən günlər? Titrəməkdən sənin də əllərin yoruldumu? Xoşbəxt adam görəndə heç gözlərin doldumu? Yataqda tərli-tərli üşüdümü bədənim? Yanımda olmayanı, canın çəkdimi sənin? Yolunu gözlədinmi gəlməyən bir adamın? Sən heç ölü bildinmi ölməyən bir adam? Yalancı gülüşləri sezdirdinmi özündə? Sən də bütün bunları yaşadın mı? Düzün de. Düzün de, belə həyat səni də yordu mu heç? Bu yolu tək yerimək gözünə durdu mu heç? Düzün de, istədin mi xoşbəxt olmaq? Düzün de. Bunu kim istəməz ki? Mən demirəm, özün de. Bilirəm, çətin gəlir adama düzün demək. Məncə ayıb deyildir xoşbəxt olmaq istəmək.